Salam, bu dəfəki videomuzda sizə indeks və match formullarının köməyi ilə çoxsaylı kriteriyalar olduğu halda necə axtarış eləmək haqqında danışacağım. Datamız aylardan, məhsullardan və məhsullara uyğun rənglərdən və onlara uyğun kodlardan ibarət bir cədvəldir. Və burada seçimlərimiz vardır. Data validation vasitəsilə aydan ay seçimi etmək olar, məhsulu seçmək olar və ona uyğun rəngi seçmək olar. Və əsas məqsədimiz kod olan hissədə, mən hər dəfə bu seçimləri dəyişdikcə elə bir dinamik kod yazılmalıdır ki, ona uyğun məhsulun kodu qeyd olunsun. Qeyd eləməliyəm ki, index match funksiyası çoxsaylı kriteriya ilə işləyər zaman array funksiyasıdır və əgər sizdə Windows əməliyyat sisteminizdə bu zaman klaviaturada kontrol funksiyanı yazandan sonra kontrol, shift və enter düymələrini, əgər Mac əməliyyat sistemidirsə sizdə command və return düymələrini basmaq lazımdır. Gəlin burada kodu qeyd edək. Əvvəlcə indeksi qeyd edirik. Array olaraq, əgər kodu axtarırıqsa, kodu üçün olan range-imizi qeyd edirik. Row number sətir match funksiyasını qeyd edib və bir-bir sətirlərimiz üzrə axtarış edirik. Mənim lookup value, yəni axtarış kriteriyalarım ilk olaraq fevral ayı, yəni buradakı seçimimdir, ayı seçirəm. Çoxsaylı kriteriya olduğuna görə arada ampersand-dən istifadə edəcəm. And, digər kriteriyam, and bu kriteriyam. Bütün kriteriyalarımı qeyd edəndən sonra virgül və ikinci argumentə keçirəm. Lookup array, yəni hər birini harda axtarmalı lazımdır. Fevral ayı üçün mənim axtarış aralığım bu hissədir. Yenə and qoyuram. Mercedes məhsullar burada yerləşir. And, rəng bu sütunda yerləşir. Kriteriyaların və ona uyğun olaraq aralığı qoyandan sonra match-in digər bir argumenti exact match qoyuram. Və salam, bununla bitir. Mütərzini bir daha bağlayıram və qeyd etdiyim kimi Ctrl, Shift və Enter düyməsini bir yerdə sıxıram. Okey, burada hal-hazırda NA yarandı. Biz əgər baxsaq fevral ayında, budur fevral ayı və Mercedes və mavi rəng. Burada elə bir seçim olmadığına görə NA verir. Əgər mən məsələn Mercedes-i burada gəlin başqa bir şey eləyək, tutaq ki Ford əgər dəst etsəm, kod dəyişəcək. ABC və 004 verir. Gəlin öncəkinə qayıdaq. Burada NA-yı düzəltmək üçün belə bir şey qoya bilərik formulumuzun əvvəlinə. If NA funksiyasını yaza bilərəm ki, əgər məndə NA-lər verdiyi halda, gəlin belə bir söz yazsın, tutaq ki, yazsın, bu ayda belə bir məhsul yoxdur. Yəni, daha oxunaqlı olsun deyə. Yenə də Ctrl, Shift, Enter-i basa bilərəm. Artıq belə bir şey çıxır. İndi yenə dəyişsəm, məsələn, yanvar ayı etsəm, yenə yoxdur. Okey, gəlin başqa bir şey. Kod işləyəcəkdir. Videoyu izlədiyiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olun. Sağ olun.